Salam dostlar, Far Cry 4 kaldığımız yerden 31. bölüme başlayalım. İçin tabar istemiyorum, çok sağ ol. Okey, silahı üstüne tuttum. Üstüme niye gelsen? Gizbəsər de bu ha. Kaldığımız yerden devam eləyək. Sujet xəttindən keçək. O yox, o özür istəyirəm, o da deyildi. Aha, bu idi. Yandıraq. Qada. Aha. Qəşəng, yandı. Okey. Sujet xəttinə keçməmişdən qabaq. Yam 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 yam. Aha. Sujet xəttinə keçməmişdən qabaq bunları toplayaq. Pul lazımdır. Yeni avtomat aldım 200 minə. Kalaşnikovun elə bir deyək də səs çıxarmayan versiyası. Yəni qurşu dilli versiyası. Səs boğuculu versiyası. Nə deyim ona da başqa. Okey, gedək sujetimizə. Görək nə olur, nə deyirlər. Хадра. У Хадра. Привет. Салам. Или лучше Тарун Матара. Бы Хадра подойдет. Пока что. Йохса дир Тарун Матара, йох дир Хадра едер леве. Обладать храмом Джаленду значит возглавить Золотой Путь. На кону будущее Кирата. Сабала и Амита борются за меня. А ты сам видел их в бою. Амита хочет уничтожить храм. Говорит, это освободит женщин Кирата. И избавит нас от ненужных традиций, вроде Тарун Матары. Но ведь Тарун Матара это хорошо. Так думает Сабал. Если храм достанется ему, он завершит церемонию, и я стану Тарун Матарой. Ага. Он говорит, что только в традициях мы обретем силу. А ты чего хочешь? Освободить Кират. Но я не могу выбирать. А Амита и Сабал не договорятся. Выбор за тобой. Золотой путь. Окей. Твоим словам. Но ты должен понять, тот, кого ты поддержишь, станет бесспорным лидером Золотого пути. А после падения Пейгана правителем всего Кирата. Ваша что? Ясно. Окей. Я знаю, что делать. Мен не билирам не этмей лазым. Спасибо. Сау, жаным мэнэм. Окей. Амита и Сабал. Амита собирается сжечь храм Джаленду. Открыто! Безбожная тварь! Мало нам Пейгана, еще и Амита помогает ему в его грязном деле. Хватит с меня. Не передать, как Джаленду важен для Кирата и для Махана. Он бы тобой гордился. Защитим храм. Очистим Хадру. Объединим народ в свете Киры. Bilirsiniz nə edək? Sabalın bu missiyasını həqiqi tərəfdaşı deyiləm. Yəni, məsəl üçün bu xadranı şey eləyər.
özür istəyirəm, əstağfurullah. Öz Allahlarına çevirmək istəyir. Amita isə geridə qalmış gəlinəklər yoxdur, o insana Allah deməyəcək. Onları hamısını nəslini kəsmək istəyir. Düz deyilir, nə bilim valla. В Кирате наступил рассвет. Мы отбросили цепи прошлого. Без Тарун Матара Сабал предстанет в своем истинном обличии, обычным глупцом, сидящим на руинах. Хватай все ценное, потом продадим. Но что касается храма, ты должен уничтожить его. Тебе понятно? Окей, мэн. Bu səfər Amita, Ataş Cənabı, sənin tərəfindəyəm. Çünki Sabal çox geridə qalmış düşov ikədən. Arada mənə qardaşda deyir, mənə deyəndə acayəm. Tak, şu da gedək. Xıramı məhv eləyək. Xıramdakı dünyanın dərəcağında. Getdik. Ачай, прежде чем разрушить храм, нужно найти и захватить хранилище с золотом. Если что, солдаты Золотого Пути готовы тебе помочь. Люди надежные. Да чих, да, билди, окей. Давай, пойдем. Четы, да? Сюда. Gəlmiş, cəhənnəmə gəlin, qara görə gəlin. Okey. Niyə, 100-ə gedək də, başqa variant qoymadılar. Aha. Şərədə fəydim, mədə fəydim. Canımız polnu. Okey. Burda, deməli, ora getməliyik. Xıramı, dedi, lazım olan nə varsa Amita götür gündən. Xıramı şeylə, partlat geçsin, yandır, nə bilmək, rədd elə geçsin xıramı. Düz deyilir, lazım deyil heç bizə o xıram, iyilənmiş xıram. Okey. Okey. Yo, baxdıq, kim var, kim yox. Hoppa, gir. Öldürə-öldürə gedək. Bir nəfər. Xram Jalendo. Xram Jalendo. Jalendo xramı. Okey. 1906 metr yüksəliyidə. Hoppa. Qəşəng. Səs sala bilmədi. Qışqırmaq istəyirdi. Nəsiz demək istəyirdi. Boğazında qaldı. Gəz. Deməli, nə edirik? Gedirik girəli. Görək, kim var buralarda? Axtaraq. Oy, sinyalizasiyanı söndürək. Sinyalizasiyanı özür istəyirəm, söndürdük.
İrəli gedək. Aha, bir nəfər orada. Bizə də elə onun canını almaq olur. Salam, arxana bax, cənik. Okey. Qəşəng söndürdük signalizasiyanı. Oy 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 oy. Bəxtimiz gətirdi kankırı. Hanı bu bir signalizasiya? Okey, görmədim. Aha. Ha, uki kimi kiki. Abskat, axtaraq. Qəşəng. Bunu da gəbərtdik. Ora çıxmağa heç ehtiyac yoxdur. Okey, indi düşürük aşağı. Həmin o siqnalizasiya aşağıdadır. Əslində aşağı düşməli idi, burası özüm dedim. Gedim. Onu götürək. Okey. Haradan düşək? İmkan verin düşək. Aha. Qəşəng. Aha. Çağıraq səni yanına. Gəlin görəcəksiniz. Gəlin qabağa ataş. Burdan gəlir səs. Hara gedirsə. Görək. Gəl. Gəl, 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 yaxınlaş. Kuku, vurarım ya sənin başından bir güllə ilə. Aha. Gəl də gəl. Qəşəng. Mən elə o yekifəri öldürmək lazım idi, elə də oldu. Okey.
Deməli öldürdük, öldürdük, öldürdük. Söndürdük signalizasiyanı. Siyo heç kimin ruhu da incimeyecek. Aha. Getdi irəli. Oy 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 gəlir. Popался, Гейл. Başın. Pullara bax, pullara. Pullara bax. Aha. Bizimkilər burdadır qəşəng. Hey, Ajay. Мы здесь. Давай, aç. Götürdük. Qəşəng. Пошли, пошли, пошли. Быстро, быстро. Aha. Zalaş, dişin zalaş eləyək. Aha. Qonaqlarımız var. Qonaqlarımız var, əkiş. Жопа давно не дымилась. Сейчас прижарим. Сейн, пускай! Придурок! Ага, гелин, гелин, гелин. Нашел Гейла. Окей. Гелин партнер, бомба. Я тебя прикончу. Убивать таких, как ты, моя работа. Это Гейл. Кошек. Твой труп никогда не найду. Ала, бала, ала, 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 ала. Кошек. Ала. Кошек. Атакуем быстро. Gel, gel, gel. Allah. Axtaraq. Aha, yenə gələn var. Цель ушла из зоны операций. А ну не шагу. Окей. Давненько я никому кровь не включаю тревогу. Nə oldu? Tirvoga qoşurdum bəs.
Gizbəsər. Allah. Qəşəng. Qalxırıq yuxarı. Ода да партия. Пора возвращаться на лодку немедленно. Амида, со взрывчаткой разобрался. Хотела бы я посмотреть на их лица, когда это все рванет. Отличная работа, Аджай. Мы готовы отплыть. Ждем только тебя. Давай, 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 давай. Кох-кох. Да, аба, гашен. Давай, реально. Кончай базар. Партайша, бахан. Бахан, партайша. Ага. Уууу! Партаешь, супер! Парта сам зубрунула. Оле-оле-оле! Кошай. Гозел, храм юга чықты. Ханы, хардадылар, хардамадылар. Да-да, ала, буйур, буйур, буйур! Ала, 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 ала. Бақта. Аха. Buyur, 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 ay hocam. Hocam buyur, hocam. Hocam buyur, hocam. Hocam. Üstüme düştü, mənim ne günahım var? Mənim ne günahım var? Üstüme düştü, partladı. Амида, со взрывчаткой разобрался. Хотела бы я посмотреть на их лица, когда это все рванет. Отличная работа, Аджай. Мы готовы открыть. Ждем только тебя. Опа. Güzel. Üstümüzden gel, üstümüzden gel, kaşın. Güzel. Öldü, patladı da. Zadaniyanı yerine yetirdik bölümü.
Şu neyiniyək? Buradan ora gedək növbəti xırda misiyalar keçək. Xırda misiyalar yerini deyək. Misal üçün qarşıda bir misiya var. Gedək onu eləyək. Давай, кас бралардан бери, келме бра. Все, азра. Что там с лодкой? Мы освободили немного золота с шахты. На дорогах пустые, мы решили идти по воде. Поможешь? Понял. Видимо, это значит да. Высылаю координаты. Окей, координат gördüm, gettik. Bir biraz qızla ələ keçirmişik. Onları bəzi yer var, ora aparmaq lazımdır. Özümüzə kömək lazımdır yolda. Peyğəmbər əsgərlər. Nə nə nə. Mən dedim ki, mən nədir, ataş. Atam, gəlirəm. Səbirli olun, gəlirəm. Dun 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 dun. Tuk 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 tuk. Ну, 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 Qırığın, əkşi, qırığın. Buyur, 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 buyur. Zadi, ay, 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 ay. Haradan atırdılar onu? Okey. Aha, orada, sağda. Okey. Gözəl. Öl görək. Aha. Qəşək. Başqa kim var? Браво, вы можете видеть один из прекраснейших храмов Кирата. Самое время делать фотки на память. Ya, yer, yer, özüm partlatındır oranı. Yer gedişində aldı mənə. Bir şey oynama. Выпадешь за борт, не глотай воду. Я разделал глоток, несло неделю. Мусоны орошают леса. Aha. Ölmək bilmir. Okey. Прямо по курсу Айс. Sonra. Alamurtlaşmağın vaxtı deyil, hədəf göstər, hədəfə işləyimi. Ha, çatdı yoxsa? Çatdıq. Gəşən. Наверное, мы были заняты. Вся эта стрельба. Atışmadı. Al. Atışmadı. Ya,
Давай, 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 давай. Алла. Убивай, молодей! Погоди, стой! Алла, Кошач. Эй, нам надо поговорить. Данышаг дешен, данышаг да. Я жива. Спасибо. Так, надо выпить. Окей, ты думала, вам крышка. Növbəti missiyamız nədir? Bir dənə baxaq, növbəti missiyamız. Növbəti missiyamız. Gedək buradakı zalojniki xilas edək. Zalojnikləri, əsir düşmüş insanları xilas edək. Ага. Так здорово, что ты здесь. Давай, проблем в идее. Они забрали мою семью. Пусть заплатят кровью. Я разберусь. Окей, диралями götürüblər. Qorcu canla cavab, qanla cavab versinlər. Qana boğulsunlar, nə bilim, axırda elə bir tema. Getdik. Getdik. Ой, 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 ой. Başqa daş çıxmasın. Aha. Far Cry 4-ün gözəl musiqiləri var, amma təlif haqqı gəldiyinə görə mən məcbur onları musiqinin səsini söndürmüşəm. Məcburiyyətdən söndürmüşəm, yoxsa musiqiləri gözəldir. Konkret qulaq asmalı musiqiləri var. Gedək. Üçüncü. Ты мне не противник! Пора сдохнуть! Спускаюсь! Нет, не надо! Умоляй меня! Ребёнок, да, да, не, не. Алла, Şərəf. Kimi öldürdü? Bu hardan öldürdü? Burdan öldürdü yazıq var. Öldürdü daha gecikdik. Amma yenə xilas iki nəfəri xilas elədi. Yeb yox. Başqa missiya. Əsir, bir dənəsi burada. İkisi burada. İki dənə, iki dənəsi var. Deyim, yox, gedək onlarda təmizləyək, əsir düşmüşlər. Рад, что ты вернулся. Ты да проблемы, мало не одимешься. Ага, алды, алды. Аджай, аджай гейл. Йох, лазым дей. Ода лазым дей, долду яни. Долду яни. Okey, okey. Aha, doldu.
Уникальный бумар, бумар, бумар. Silahdan neyimiz var? $210,000 diyor. Okey, alaq. Aldıq. Aldıq. Bundan dəyişdik. 80 minik grant edirik. Ondan da söhbət. Ölür. Qarpundan dəyişək. Üstümüzə nə var satırıq. Okey. Nə oldu? Gizbəsərə gəlmişəm, kömək eləmə, ay cəmat. Durub mənsin şeylər. Nədir? Kofi içir, çay içir, nədir axır? Hər nə isə. Baş xarab. Onda belə eləyək, gedib bu əsri xilas eləyək. Baxın bunu. Gedək o əsri xilas eləyək. Bölümümüzü, 31-ci bölümümüzü bitirək. O, здравствуй. Мы у тебя в долгу. Меня собирались отправить в лагерь. Скучное место. Там столько несчастных. İndi olan yerdə olanların hamısını xilas eləyəcək. Olacaq super. Gedək. Okey. Bogdamis. Qəşəng. Ayda. Zadanya provayda. Evi yox, evi yox. Evi yox, evi yox. Evi yox. Açıq.
это еще что? Эй, сходи проверь. Ага, чарли чипсин. Мы здесь все равно, что мебель охраняем. Они безопасны. Скоро кошмар кончится. А я! Кошанч. Помогите! Кошачь. Окей, бунда хлас эляди, бу миллет хлас эладич. Уйти? Они точно меня найдут. Какая разница? Моих родных убили. Аджай, какая встреча! Было бы куда идти. Какой денек, а? Привет, Аджай! Аджай, рад тебя видеть. Спокойно, спокойно. Как дела, Джай? Окей. Yavaş sür, heyvan, yavaş sür. Ha, özür istəyirəm. Deməli, bu bölümün də, o sürpriz bölümün də sonuna gəldik. Növbəti bölümdə görüşənədək. Videoları bəyənməyi unutmayın. Şərhlər yazın, komentlər yazın. Videoları paylaşın sosial şəbəkədən. Yerini sosial şəbəkələrdən, YouTube üzərindən təbii ki. Və ən əsası kanalıma abunə olun. Təşəkkürlər hamınıza. Özünüzə yaxşı baxın. Allah amanda.